Məsləhətdir, açıqı, sən bu kitabı, Heydər. Çox suala tapacaqsan da cavabı, Heydər. Görəcəksən, quruluş, zay quruluşdur, əkşi. Yandırır həm şişi o, həm də kebabı, Heydər. Üstünə kim bu saat qalxdı, xoruzlandısa da, xoruzun uçmağı harbiydi kitabı, Heydər. Hansı namərdin olub, vicdanı, abrı, həyası, Mərdə, mərdanəyə xas vicdan azabı, Heydər. Şahlar bir balıcı sıfır açırlar, gedək istəyirsiniz. Bunun da qiyməti ondan ibarətdir ki, bunu sən o vaxtlar yazdın, mənə göndərdin ki, mənə hücumlar elədilər burada, yadınlar. Hamısı. 91-ci il fevral ayında ki, mən gəlmişdim bura, sesiyada, həmin o mətlər. Mənə hücumlar elədilər, amma sən bir nətər, kənarda bir adamdın, şair baba, vəzifən yox, bir vəzifə məndən almamışdın, bir şey eləməmişdin. Amma bu da vətəndaşlıq mövqeyidir, vətəndaşlıq mövqeyini bildirdim, çox sağ ol. Haradadır Sürfə? İnturistin bravo-nun salonunda. Bravo. Gələk indi, sabzam qövlərə bir sabza pişir uşaqlar, başqa şey, gələk biraz uşaqlar. Şimdi bir daha falan şeydir daha. Bana dediler ki Heydar müəllim, dediler ki, sen tələsirsən, nəsib bu Tamadurğunun gübləyi qalıb, Süleyman Üstəmin gübləyi qalıb, Rəşid Behbudun gübləyi qalıb, sen ne üçün böyle tələsirsən? Dedim ki, onlar kaçmır, onlar dirilməyəcək. Mən ölə bilərəm. Vaxtınız varsa, tezcab olarak. Bilirsen ne var? Ben böyle hesap ediyorum ki... Hamurcu davet edilirim ben, hamurcu. Çok sağ ol. Benim özümü de davet edildiler. Bilirim, ben böyle hesap ediyorum ki... Ben senden başka bir vakti 100 gram... Yaxşı. Mütlak. Ama ben ona geçsem... Ama Şanghay'da Hasan Mellim'e tapşırmışsınız o meselenin.